Salam, hər vaxtınız xeyir. Gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Deməli, izləyicilər, mən bazar günləri efirə az-az çıxıram. Pastel YouTube telekanalının rəhbəri Süleyman Süleymanlı bilir. Deməli, mənə bu günləri Pastel telekanalının rəhbəri Süleyman Süleymanlı bir səs yazı satdı. Düzdür, mən o səsini efirə verə bilməyəcəm. Çünki həmin şəxsin, Süleyman Süleymanlı'ya göndərən adamın şəxsin onun gizliliyi təmin olunmalıdır. Çünki başa bilə bilər. Hə, ki, mən bir daha qayıdacam bu söhbətə. Mənim bu söhbətə qayıtmağımın səbəbi mən bir, yəqin ki, yadınıza gələr bir səhv eləmirəmsə bir ay bundan qabaq Kemaləddin Qafarov 9 saylı Binəqədi Seçki dairəsindən seçilən Milli Məclisin deputatı mafiyoz, quldur, cinayətkar haqqında siyasət broilerin. Deməli, onun xalası olanları. Səhv eləmirəmsə Elşən Elxan onun siyasət cəmaatına zülüm verməsi barədə məlumat vermişdim ki, ağıllı ol, get, yığışdır, səni adam eləyən bizim Azərbaycan xalqıdır. Həmin bu Kemaləddin Qafarova mən bunu göndərmişdim. Bu mesajımı. Kimdir Kemaləddin Qafarov? Səhv eləmirəmsə 1976-cı ildə anadan olub, Naxçıvandan İqtisad Universitetini qutarıb, Milli Onkoloji Mərkəzin direktor mavinidir. İqtisad hara, onkologiya hara. Ona görə onkoloji xəstəliklər baş alıb gedir də, əgər iqtisadçı orada direktor mavinidir. Həm də səhv eləmirəmsə Milli Məclisin Səhiyyə komissiyasının üzvüdür. Əlbəttə ki, mən deyəndə ki, Azərbaycanda 125 şərəfsiz orada mundar 3-4-ün çıxmaqla deputatlardan başqa hamısı bivəz binamusdurlar, mənə inanmırdılar. Mən bu günləri niyə görə təzədən bu Kemaləddin Qafarov temasına qayıtdım. Bayaq dedim ki, dünənləri Pastevinin rəhbəri Demokrat Birliyi Partiyasının sədri Süleyman Süleymanlı həmin o səs yazısı barədə Kemaləddin Qafarova mesaj göndərmişdi. Deməli, əzər-əzər, mən nə demişdim ki? Demişdim ki, Kemaləddin Qafarov yalandan toyuqlara, bunu YouTube saytlarında da vardı, həmin siyasət broilerdə toyuqları belə şişirtmək niyə lazımdır iynə-iynə? Nə vurursa, onu özünüz bilirsiniz, amma cəmaatı zəhərləməyin. Özündə onkologiyanın direktor mavinisən, həm də çatdırıq xalan olanlarını ki, siyasənlərə yaman sataşır, lazımdır. Siyasənin başlı belə götürərdim, 90% dağlılardır. Bütün Azərbaycana, bütün Azərbaycan xalqına qurban olaram mən. Dağlılardır mən, ata tərəfim hamı bilir ki, dağlıdır. Biz sözün düzünü deyəni, hamımız Azərbaycanlılar sözün düzünü deyəndir. Mən yeri pərəst eləmirəm, amma dağlıyam da mən dağlılığımı damlaram, qurban olun bütün dağlılara. Deməli, bunun xalası uşaqları, həmin o Elşən və Elxan. Səhv eləmirəmsə siyasətçiləri pis təhqir eləmişdi ki, siz kişi deyilsiniz. Düzdür, mən bu biraz ağır söhbətdir. Mən buradan mesaj göndərdim ki, bəlkə onun tayfasında kişi yoxdur, amma siyasətçilərdə çox yaxşı kişilər var, çox mərd oğlanlar var və siyasətçilərdə 2-ci Qarabağ savaşında nə qədər şəhidlər verdilər və səhv eləmirəmsə həmin o Elşən Elxan deyəndə ki, ona sual veriblər, siz niyə 2-ci Qarabağ savaşına gedməmişsiniz? Müəllim icazə vermədi. Müəllim icazə versəydi, gedərdi. Hə, müəllim. Sən müəllim deyilsən, sən şərəfsizsən. Mən də qayıdacam o sözünə görə. Bu, həmin o. Bunu mənə çəkib bugün göndərdilər. Siyasət broilerdə belə bir içində, belə bir yataqxana tikimsən. Nədir bu yataqxana? Mən sənə deyəcəm, Kemaləddin Qafarov. Diqqətlə baxın. Bu yataqxana nədir? Halbuki siyasət broilerdə mən deyərdim ki, sayısız, hesabsız siyasətçilər 10 illərlə işləyirlər. 10 illərlə. Çünki siyasətdə bu siyasət broiler bəlkə də orada minəmi, 2000-ə yaxın işçisi var. Siyasət cəmaatı ola-ola həmin bu Kemaləddin Qafarov ancaq Naxçıvanın xalqının davamında baş əyirəm.
Naxçıvan da çoxlu şəhid verdi. İkinci Qarabağ savaşında çoxlu qazisi var, gözəl qardaşlarımız var. Həmin bunu kimi şərəfsizlər, bunu kimi şərəfsizlər. Bu binanı tikdirib yoxlaya bilərsiniz. Ancaq ora gətirib, yataqxananı da təmin eləyir və maaşı Siyazan cəmaatının maaşından qat-qat yuxarı verir. Ancaq Nehrəmlilər bir də səhv eləmirəmsə culfalları yığıb. Sual çıxır ortaya. Yalnız Siyazanda işsiz adam yoxdur. Niyə görə sən Kamaləddin Qafarov, sən niyə görə indidən ayrı seçkiliyi salarsan, niyə görə Naxçıvanlar qardaşlarımızdır, ürəyimizdir, canımız, ciyərimizdir. Niyə görə sən Siyazəndən onları belə qoyursan? Bu da bir siyasətdir. Deməli, mən keçmək istəyirəm əsas məsələyə. Həmin bu Milli Məclisin kolxozniki. Mən kolxozniklər yerə təhqir eləmək çıxmasın. Ancaq sənin yerin tarladır, Milli Məclisi yox, Kamaləddin Qafarov. Mən indi səhv eləmirəmsə, internetdə tapacağım, sənin firmaları Azərimed MMC, Azərimed MNK MMC, Canon MMC, Mega MMC, Azərimed MNK MMC, Versal MMC, Versal Palaz MMC, Naturalist firması, Avesta Farm MMC, Cardinal şirkəti, Ruslan Az MMC, Zəfəran Hospitalı, Zəfəran Aptekləri Şəbəkəsi, Zəfəran Aptekləri Şəbəkəsi, bir də ki, Sezan Broiler. Birdən əvvəlsiniz, əzizlər, mən yalan deyirəm, girib internet saytında da baxa bilərsiniz. Bu telefon, həmin bu Kamaləddin Qafarovun biznesinə ortaya sual çıxır. Bu boyda biznesi olan, bu boyda korrupsiyoner, rüşvətxor necə gəlib Milli Məclisdə otura bilər? Bəli, Milli Məclisdə oturanların 80 yox, 99.99% korrupsiyoner, rüşvətxor, şərəfsizlər də oturublar. Keçəcəm indi əsas məsələyə. İndi aç qulağı, sırğa elə. 3 gün bundan qabaq Siyazəndə qarajda sənin xalan oğlanı Elşən Elxal bir qeyrətlər qayıdıb deyiblər ki, Orxan Ağayev, bloger qardaşımızı Almaniyada biz döyüdürdük. Maksud Mahmudov da oyun Kamaləddin Qafarovu təhqir eləyib, gözlüyün gətirib, dağlıların qabağında putulkanın üstündə oturur, zeyqoy görsünlər ki, dağlılarda, Siyazənlərdə bir kişi yoxdur. Mən sənə qadın söymürəm. Dağlıların uşaqları, Siyazənlərin balacaları, onlarda olan qeyrət, onlarda olan namus sənin nəslindəki kişilərdə ola bilməz. Bu bir. Və qeyrət, dağlıların Cəfər Cabbarısı, dağlıların müşvidi var ki, sizi, ailədizdəki ziyalıları, onu yox, 20-sidir yansa, onlara çata bilməzlər. Elşən İlxan, bu şərəfsizin xalası oğlu, siz nə poxsuz ki, deyəsiniz ki, Əsiyyə Zənlər, sizin bir kişiniz yox idi, Avropa mühacirlərinə ağız açdınız. Bə qeyrət. Siyazənlərdə olan kişi sənin Kamaləddin Qafarovundan 10 qat, 100 qat artıq kişilərdəndir. Deyə bilməzlər. Çünki niyə görə? Çəkinirlər. Niyə görə çəkinirlər? Əgər orada sən 380 manat, 280 manat Siyazənliyə əmək haqqı verib 8 saatdan əlavə 14 saat işlədirsənsə, halbuki ora yığmışsan öz yerləri və öz bölgən edəm, Naxçıvan xalqının qabağı, cəmatın qabağında mən baş əyirəm, qurban olaram onlara. Öz adamlarımı yığıb, bu boyda yerdə Sezən Blore içində obşitl tikdirib, onları saxlayıb, 3 qat artıq maaş verirsənsə və xaricdən gətirən injinerlərə 12 min, 20 min maaş verirsənsə, beqeyrət o yazıq Sezənlər cavab verə bilməzlər. Çünki sənin cavabı qaytarsa işindən olarlar, sənin cavabı qaytarsa şərəfsiz, manitizm aparıb döydürtdürərsən, sən maksa deyirsən, putulkansı da tuturarsan. Mən yenə anabaca söymürəm. Kamaləddin Qafarov. Bu toyuğun budları Maksud Mahmudov sənin bir yerə soxar. Və xalan oğlanları Elşənlə Elxana çatdır ki, bləd, söyük söymək istəmirəm də. Qarajda 3 gün bundan qabaq danışdığı səs yazları həmin adamın da səsi düşüb vermək istəmirdim.
Hə, belə harındamısınız? Deyirsiniz ki, dağlıların qabağında, dağlıların bir yolu olsun sənin Kəmaləddin Qafarov nəslindəki kişilərin arasına. Sən deyirsən, dağlılara sübut eləyəcək ki, kişiniz yoxdur, budur Maksud Mahmudov, Tulkanın üstündə otursunuz. Bəlkə də sən bu, gəlib bu vəziyyətə, bu vəzifəyə çıxa-çıxa, bəlkə də sən bu boyda şirkətlərin sahibi ola-ola, sahibi ola, Tulkanın yox ha, deyərdim. Bir yeri aparıb Ağatlı adamın qabağına qoymuşsan və yaxud Ramiz Mehdinin qabağına qoymuşsan ki, şikayətləyib sənə, indi gəlib orada deyirsən ki, dağlılara, bir qeyrət. Yenə deyirəm, dağlılarda, sezənlərdə olan qeyrət, namus səndə ola bilməz. Sənin o petux xalan oğlanlar var, Eyşən Elxan, camahta zülüm verir, cındır, sənə deyirəm, cındır, triapka, sən kimsən ki, Quba hadisələrində camahata, belə sənin harınlayıb xalan olanları, mən bu çıxışı eləmirəm ki, camahat əyəqə qalsın, yığışdır, bəsdi camahatı gündə sezənlər, siz heç kimsiz, dağıllar, kişiniz bir dənə budur, dağıllarda olan kişi, belə, bir daraz konçinli, sənin nəslində kişilərdə ola bilməz, sənin nəslində cahillarında ola, sizin nəslində cahil ola bilməz, vabşı, cahil sözü sən deyəsən, bu nədir belə, harınlamısan belə, köpəy oğlu, Eyşən Nəlxan, kişi sənsə, telefonun var burada. Çıx danışar da, kişi paqonun əliyinə düz söz deyən adamlara güc gəlməz. Sizdə kişilik aidiyyatı ola bilməz. Sizdə şərəf, qeyrət, namus ola bilməz. 10 illərlə siyəzəndə yaşlılar, analar, bacılar orada 10 illərlə işləyənləri balaca bir pirçi ilə işdən çıxardırsınız. Hansı qeyrətdən, hansı namusdan danışırsınız? Bu boyda şirkətləri, bu boyda qəşdin sağa məndən aptekləri siz hansı pullarla almışsınız? Bir deyin də, hansı pullarla almışsınız? Hə? Hansı pullarla almışsınız? Bax, bunları. Səhv eləmirəmsə, yanvar ayının 27-si 2020-ci ildə Aslan var, o Aslan İsmailov. Sənin haqqında məlumat vermişdir, mafioza vurdurmaq istəyir, sənin haqqında Dövlət Təhlükəsizlik Xidmətinə və Daxili İşlər Nazirinə şikayət eləmişdir ki, mafiozadır, məni vurdurmaq istəyir. Çünki sənin mundarlığından danışmışdır Kəmaləddin Qafarov. Deputat seçkiləndə 4 dənə axran ilə gəldin. Səni xalq seçildə, onkologiyanın zalına eləyəndə, camaat sənə sual vermək istəyirdi, mış kimi qaçıb gizləndin. Sən bir dənə dağların adı bir övladına Maksud Mahmudova çıx efirdən cavab ver ki, deyərəm sən kişisən. O ki qaldı deyəsən ki, dağlıların qabağını gətirib göstərəcək ki, dağlılar budur. Cırıq köpəy oğlu. Maksud Mahmudov özünü vurar. Qandanla sizin yanınıza gəlməyəcək. Azərbaycana qandanla gəlməyəcək. Necə ki, mən sizin ağatlı oğlanınız qabaqda gedirə, ona xəbər göndərmişəm, mənə icazə verin. 3 gün gəlim. Ziyarət edeyim ölənlərimi, mən özüm təslim olacağım. Amma Maksud Mahmudov qandaldı Azərbaycana, petux, bax sənə deyirəm, petux, sən ki mənim dağlılarımı, sən ki mənim ata yurdumu, sezənlərin elə 90% dağlılardır, qurban olaramların hamısına təqqir eləyirsənsə, sənin əgər bu sözlər sənə layiqdir. Deməli, sən şərəfsiz Elşənlə Elxana vole vermişsən ki, o cəmaatı belə təqbir eləyir. Sən şərəfsiz vole vermişsən ki, o bir şey olmamış, ağzına gələni deyir. Kimsiz siz? Siz kimsiz də? Vı nikto ivas nikak zavud. Siz həyatda yoxsuz də. Bu dövr, bu hakimiyyət dəyişəndən sonra, yenə deyirəm, bu toyuğu belə iynə vurub. Sənin bir yer və soxucaylar ki, biləsən ki, dağların haqqında nə deməkdir? Mən bir daha deyirəm, dağların oğlanları var. Dağlıların, Allah qəni-qəni rəhmət eləsin, elə kişilər olub ki, elə 2 dənə Cəfər Cabbarımızla mikar müşriqimiz bəs eləyər. Mən hələm hərdən söyləm, Azərbaycanı təqbir eləm, Zeynabımız yenə bəs eləyər, Nisəmiz yenə bəs eləyər, Seyfəddin Dağlımız yenə bəs eləyər, həkimlərimiz, alimlərimiz hamısı bəs eləyər, sizi kimi tirəpqalar. Polisin gücü ilə, banditizmin gücü ilə gəlib vəzifədə oturub, camahata hədə qoxu gəlmirlər. Yenə deyirəm, dağlıların körpəsində
5 yaşında olan uşağın, sezənlərin evlərində 5 yaşında olan uşağın qeyrəti, namusu üzündən elə bir ki, üzvü zalıb, pudralıb çıxarmışsan, elə eləmişsən ki, kraskalı, pudralı, sənin nəslindəki, mən arvad uşağından işim olmaz, qələt edirəm, nəslindəki kişilər də ola bilməz. Və o Elçinlə Elxan, bir daraz, mən buradan sizə deyirəm. Maksudu pulkanın üstündə oturmaqdansa, sən Maksud iki oğlunun, şeyinin başının üstündə oturarsan. Əziz analar, bacılar, axsaqqallar, qardaşlar, cavanlar, bu sözlərə görə hamımızdan üzr istəyirəm. Bu uğraşlara bu da azdır. Sağ olun.